Gürcüstanın baş naziri Irakli Qarabaşvilinin Azərbaycanın Güzar səfəri bir çox məsələlərin gündəmə gətirilməsi ilə yadda qaldı. Uzun illər ərzində müxtəlif sahələrdə əməkdaşlıq edən ölkələrimiz önəmli layihələr ətrafında ortaq məxrəcdə birləşib. Məlumdur ki, Gürcüstan etibarlı tranzit tərəf daşıdı. Təsadüf deyil ki, iki tərəfli əlaqələrin əhəmiyyətli hissəsi də məhsul nəqliyyatla bağlıdır və bu istiqamətdə işlər plan üzrə həyata keçirilir. Prezident İlham Əliyevin Gürcüstan lideri ilə birgə mətbuat təbəyanatı zamanı orta dəhlizin həyata keçirilməsində uğurlu fəaliyyətimizi işarə etdi. Asya-Avropa dəhlizi. Orta Dəhliz 2014-cü ilin fevral ayında Azərbaycan, Qazaxstan və Gürcüstanın müvafiq strukturlarının iştiraki ilə yaradılıb. Bütün marşrut boyunca vahid tarif, bir pəncərə prinsipi pə tətbiq olunur. Həmçinin dəhlizin keçdiyi ölkələrdə təhlükəsizliyin təmin olunması Avropa və Asiya dövlətlərinin və daşımacılıq şirkətlərinin diqqətini bu dəhlizə yönəldir. Yeni yüklərin Orta Dəhliz üzrə nəql edilməsi üçün öncəliklə inzibati məsələlər öz həllini tapmalı, tarif siyasəti vahid prizmadan həll edilməli, eyni zamanda yüklərin cəlb edilməsi və nəqliyyat üçün birgə səylər göstərilməlidir. Bundan sonrakı mərhələdə yük daşımaların həcminin artırılması istiqamətində əlavə addımlar atılması qaçılmaz olacaq. Sözsüz nəzərə alsaq ki, Bakı-Tbilisi-Qars Orta Dəhlizin elementidir və Azərbaycan Gürcüstanla birlikdə Bakı-Tbilisi-Qarsın ötürmə qabiliyyətini genişləndirməsi ilə bağlı rəişlər aparır və Azərbaycan dövlət büdcəsinin 2023-cü ildə bu istiqamətə 100 milyon dollardan artıq vəsaitin ayrılması nəzərdə tutulub ki, Ə, bu da bakit dipresi qarsın və ötürmə qabiliyyətinin 1 milyondan 5 milyon tonadək artırılmasına imkan verəcədir. Balansayit iparı ilə bakit dipresi qarsın ə, ötürmə imkanını artırması təbii ki imkan verəcək ki orta dəriz vasitəsi ilə daha çox yüklərin daşınmasına ə, imkan yaradılsa mənbəti illər üçün de, təbii ki orta dəhli daha əhəmiyyətli olacaq. Həssə sandı nəzərə alsaq ki Rusiya-Qərb münasibətlərində sanksiyaların dairəsi genişlənir, İranla daşı yeni sanksiyalar tətbiq olunur. Bu təbii ki, bu kontekstdə həm də şimal-cənub nəqliyyat dəhlizi ilə müqayisədə ə, orta dəhlizə daha çox marağın və daha çox investisiyaların cəlb edilməsi imkanı var. Gürcüstan və Azərbaycanın Avropanın enerji təhlükəsizlində rolu getdikcə artır. Hazırki göl səsisi vəziyyətinə nəzər salmaq kifayət edir ki, bu məsələnin dünya ölkələri üçün nə dərəcədə ön plana çıxdığını anlayaq. Əlbəttə ki, bu sahədə əməkdaşlıq öncəliklə Avropanın enerji təhlükəsizliyini təofədir. Digər tərəfdən, Azərbaycan təbii qazının Avropaya ixracı da hər kəsə məlumdur. Bu il ölkəmiz dünya bazarlarına 24,5 milyard kubmetr qaz ixrac edəcək və bunun ildən-ilə artması təyin edilir. Gürcüstan vasitəsilə Avropaya nəql edilən qazın həzmində də artımlar müşahidə olunur. Ötən il Avropaya nəql etdiyimiz qazın həcmi 40% artaraq 11.4 milyard kubmetr olub və növbəti 4 ildə Azərbaycan Avropaya nəql etdiyi mavi qazın həcmini 2 dəfə artırmaq niyyətindədir və ə biz o deməkdir ki, Azərbaycan artı ikinci mərhələdə Avropaya 20 milyard kub metr mavi qaz nəql etməyə niyyətindədir. Təbii ki, bu ə, bir tərəfdən tranzit ölkə olaraq görülsən və Türkiyənin strateji mövqeyinə siyasi təsir göstərir və əsasən görülsən, regionda, Qafqazda strateji mövqeyinin daha da gücləndirilməsi. Eyni zamanda Azərbaycanın Avropadan özümlədən Avropa ittifaqının enerji ticarətinin formalaşmasındakı ə rolunun artmasına imkan yaradır. Əməkdaşlığın yeni istiqamətlərinə gəldikdə qeyd etmək yerinə düşər ki, ötən ilin sonunda Azərbaycan, Gürcüstan, Macarıstan və Ruminiya önəmli sazişi imzalayıb. Bu ilin fevral ayında isə Bakıda Yaşıl Enerji layihəsinin birinci rəhbər komitəsinin iclası keçirilib. Bu öz özlüyündə geniş miqyaslı layihədir. Sözgedən işbirliyin uğurla həyata keçirilməsində hər 4 ölkənin birgə fəaliyyəti önəmlidir. Bununla başqa yaşıl enerjini Avropaya nəql etmək üçün geniş potensial mövcuddur. Bu isə böyük perspektivlər vəd edir. Azərbaycan alternativ mənbələrdən əldə etdiyi enerjini Gürcistan və Qara dəniz vasitəsilə Rumeniya tədarüsə mazar səra nəql edəcək və təbii ki bu imkan verəcək ki həmin enerji Avropadan, Avropitbağının enerji şəbəkəsinə inteqrasiya olunaraq ötürülə bilsin. Bu təbii ki, bir tərəfdən Azərbaycanın göyə siyası və göy iqtisadi müvəddəninə təsir göstərən faktorlardan biridir. Yəni biz əslində enerji sahəsində əməkdaşlığı və Azərbaycan ixraz imkanlarını dəyiət etsə, əgər əvvəllər Azərbaycan ənənəvi üsəsan da xam neft ixraz edirsə, son illər ə, mavi qazın ixrazatı ilə Azərbaycan Avropanın tərkibinin hüsusi töyfə verir. Təbii ki, neft ixrazatı da davam edir. Artıq yeni mərhələdə Azərbaycan ə, neft və mavi qazla yanaşır həm də Ə, yaşıl enerjini alternativ mənbələrdən əldə edirən elektrik enerjisini Avropa məkanına bazarına çıxaracaq. Əlbəttə ki, Avropanın enerji olan təminatının ödəməsində Əsəsə paya maraq görürsüz. Səndə Mərkəzi Şərq Avropanın. Nəticə itibarı ilə deyə bilərik ki, Gürcüstanın baş naziri Irakli Qarabaşvilinin ölkəmizə səfəri əslində iqtisadi münasibətlərin inkişaf etdirilməsinə yönəlib. İki ölkə liderinin təkbədək görüşü sonrasında mətbuat təbəyanatlarından da aydın oldu ki, müzakirə mövzuları əsas etibarı ilə regionun inkişa perspektivləri istiqamətində həyata keçirilə biləcək iqtisadi layihələrin müzakirəsinə hesablanıb. Bu isə sössüz ki, Azərbaycanın olduğu qədər Gürcüstanın maraqlarına da xidmət edir. Olarkən